yoxdur. Özəlak verdinin başla toxunuşu. Skriniarı qabaqlayır müdafiəçimiz. Milan Skriniarı qabaqlayır. Və qələbə qolumuzu vurur artıq mən bunu. Əminliklə demək istəyirəm. Bravo Milli komanda. Bax o, üçüncü artılmış dəqiqədə buraxılan qoldan sonra hətta bizim bədbin skeptik fikirlərimizə rəğmən təslim olmadı. Hər şey eksik səbin mərkəzdə topu almasından başladı. Özü zərbə endirdi. İkinci zərbəsi.